mübarək olsun. Sağ olun. Hamdülillə bir Azərbaycanın bayramı həmişə bayramınız gəlsin. Hər cəsə olsun. Sağ olun. Sizin də bayramınız var. Gəlin bayram həftəsi adlı müsabiqəmizi açıq elan edək. Amma əvvəlcə başlamamışdan əvvəl bayrağımızın hələ də dalğalanmasının əsas səbəbkarları olan şəhidlərimizi bir dəqiqəlik analım. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Torpağın üstünə kölgələr salan, mənim varlığım cilası bayram, zəfərdən doğulmuş göy düşdən qalan, qurt başlı bayrağın balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm. Zəfər günlərinin dövrü qədimdə bayram ışığında bitən görmüşəm. Bayram mənliyimdir, bayram kimliyim, bayram öz yurduma, öz hakimliyim. Çıvırdım damara deniz.
havan dünyası sen. Anam ol, anası sana Azerbaycan.